tüter. Seni benden alıp giden kader utansın. Kalbimde yatan sensin, gözümde tüter. Seni benden alıp giden kader. Çiçek ümit içinde nasıl kaybolur? O çiçekten bal tutacak arı mahvolur. Kalbimde yatan sensin, gözümde tüten. Seni benden alıp giden kader utansın. Gözümde tüten. Seni benden alıp giden kader utansın. Canımdın can dedim, gönlümde gizledim. Gayrı bu hasret bitsin, acıyı ezberledim. Kalbim gözümde tüten. Seni benden alıp giden kader utansın. Kalbimde yatan sensin, gözümde tüten. Seni benden alıp giden kader utansın. Bəlkə Əla. Bərabər Şəhrizarınla sevmir ürəyi oxuyaq, nəqarət səsini. Oxuyaq. Oxuyaq. Başlayaq sizdən. Elvi xoşdur, hər gələndə sevmirəm, mən burada oxuturmalıdır mütləq. Mütləq şəkildə. Hansı hissəsi nəqarət edirsən? Nəqarət hissəsini. Sevmə ürək, hələ dayan, sevmə ürək. Vurma yaman, belə ürək, vurma yaman. Sevmə ürək, hələ dayan, sevmə ürək. Vurma ürək, hələ dayan, vurma ürək. Bu həyatın bir üzü qaradır, kədəri alıb sevinç satandır. Bir üzü də qalıb o da yalandır, bütün hisslər gül tək solandır. Bu həyatın bir üzü qaradır, kədəri alıb sevinç satandır. Bir üzü də qalıb o da yalandır, bütün hisslər gül tək solandır. Sevmə ürək, hələ dayan, sevmə ürək. Vurma ürək, sevmə ürək. Artıq eşitdim. Vurma yaman, hələ ürək, vurma yaman. Sevmə ürək, hələ dayan, sevmə ürək. Vurma yaman, belə ürək, vurma yaman. Bu həyatın bir üzü qaradır, kədəri alıb sevinç satandır. Bir üzü də qalıb o da yalandır, bütün hisslər gül tək solandır. Bu həyatın bir üzü qaradır, kədəri alıb sevinç satandır. Bir üzü də qalıb o da yalandır, bütün hisslər gül tək solandır. Özümüz özümüzü alqışlayaq. Mən də gərək Kadir Utansın Ümit Bey'le duyu toxumda. Klip çəkmək lazımdır, Zarina, klip çəkmək lazımdır. Trio şəklində. Trio şəklində. Məncə bir salınmaz. Nəhayət xanım söyledi ki, maşallah. Çox sağ ol, Nəhayət xanım. Bu diqqətiniz üçün də sizə minnətdarım. Əyləşək bəlkə. Əyləşək. Söhbətimizi davam etdirək. Buyurun, əyləşək. Necə oldu? Ürəyinizcə oldu duetimiz. Çox.
trio şəklin. O bəzi müğənnilərdir, məsələn, hələ səsimiz yerində deyil. Səhər saatlarıdır. Səhər, səhər. Bilirsiniz, mən həmişə qeyd eləmişəm. Yəni, Allah səs veribsə, bu nətər çıxmıyor. Ola bilər, indi bu normaldır. Hər bir adi bir insan da səhər yuxudan oyananda səsdə xırıltı ola bilər. Nəsə, yəni bu əyri əskiklər söz yoxdur. Biz daha adi insanıq. Amma səs varsa, o çıxmalıdır. Yəni, yoxdursa çıxmır. Mən amma deyim ki, bax, gəldiniz, qonağımız oldunuz. Getdikdən sonra bir, bax, ay yarıma qədər bu mahnı bizim üçün qaldı. Təşəkkür edirəm, çox sağ olun. Bədidə yaradıcı heyətinin ən çox sevdiyi mahnıdır bu mahnı. Və hamımız da qulaqçığı taxırıq bu mahnıda dinləmişik, qulaq asmışıq. Çox sevdiyim mahnıdır. Hətta bax, Vüqar da buradadır, kulisdədir. Onu da ən çox sevdiyim mahnılardan biri. Bilirəm, çox sağ olun. Duet oxuyuruq aşağıda, bədii otağımızda. Çox yaxşı alınır. Çox təşəkkür edirəm. Mənim üçün də həqiqətən çox xoşdur, doğrudan xoşdur ki, yəni, demək ki, mən boşuna əziyyət çəkmirəm, bu mahnıları axtarıb tapmıram. Niyə görə biz də gizlədək? Olan deyirik də əslində. Çox sağ olun, təşəkkür edirəm. Antiqa xanım telefon xəttindədir. Sabahınız xeyir. Salam. Necəsiz? Sağ ol. Duetimiz xoşunuza gəldi. Hə, bölüşünüz xoşuma gəlir. Hər daim mən onu izləyiciyyət də izləyirəm. Çox gözəl. İki aparıcı sizi də salamlayıram. Biz də sizi salamlayırıq. Bu mənimizə mənim sözüm var. Eşidir məni? Bəli, eşidirəm. Buyurun, Əntiqə xanım. Hər səsinə söz yoxdur. Gözəlliyinə heç söz yoxdur. Çox təşəkkür edirəm. Səhnə mədəniyyətinə söz ola bilməz. Həməşə qoruyun, həməşə. Mənim gözüm üstə. O üstə giydiyi jilet, həməşə onu qoruyacaq. Çünki səhər-səhər çox soyuq olur. Çox sağ olun. Tamaşaçılarımız bunu da düşünür. Bir də o şalvar var da, şalvar nədir? O, heç xoşuma gəlmir. Çünki o aşağı istəsi biraz ənlidir. Hə, bu ilə də bir dəntiqə xanım. Hə, şalvarın aşağısı biraz o dar. Tərif varsa, bax, tənqid də var. Hə, belələrini isə saçını biraz yığsa, tam biraz ütü peninə uklaska eləsirsə, laf gözəl görünür. Əntiqə xanım, çox üzr istəyirəm. Xanımdan yaş soruşmazlar, amma sizin neçə yaşınız var? Mənim, mən 50 yaşım oktyabrın 11-də bitəcək. Ay, Allah sizə can sağlığı versin. İntihası biraz İşinə, cüzünə, evdaram deyə hələ ki, daha elə də fikir vermir. Amma bir yerə gedəndə, bəlkə də bir saat bəzərdir. Əntiqə xanım, ay Əntiqə xanım, oğlunuz var, oğlunuz. Oğlum. Gəlin gətirmiş sizə və? Yo, dörd qızım var, dördü də köçüddür. Nə yaxşı oğlunuz yoxdur, vay o gəlinin halına. Gəlinə mən öz ixtiyarına bıraxardım ki, ürək nə istəyir, amma pulu verəndə deyərdim ki, bax da, hər bir... Hər prosto ki, pulu nəyə sayır ki? Yuxsuz olub gedib, müğənni olub və yaxud da səhərin yuxsuzluğunu gedib səhər etə insan gözünə yuxu gedir də elə damlar var. Səhərin yuxsuzluğunu gedib öz əziyyət deyib pulu niyə prostoya versin ki? Fağır adam, fağır adam deyir. Həmişə bahalı alar ki, hər dəqiq onu ala bilir. Öz mərdliyini göstərir də. Çox sağ olun, minnət abi sizə əntiqə xanım. Varlı adam prostoy da alsa, fağır da alsa fikir yoxdur. Sabah solanda bir də alacaq. Amma fağır adam gec alsın, onun bahalısını alsın ki, hər dəqiqə ala bilmir. Əntiqə xanım, elə bizli sizli reklamları izləyək. Hə, yaxşı, sağ ol. Sağ olun. Çox sağ olun. Və belə bir söz var, deyir, mən o qədər varlı deyiləm ki, ucuz mal alım. Çünki ucuzu alırsan, tez xarab olur, vaxt aşırı dəyişməsən. Əhməd, reklamlar. İzləyək reklamları, sonra yenidə bərabər. Yaz təklifi. Mağazalara 5 ədəd boş eyni ölçülü Haggis klassik bağlamasını gətir və 1 ədəd eyni ölçülü dolu bağlamanı hədiyə al. Qənaətin düz yolu 5 boşa 1 dolu. Access Bankın müştəriləri üçün növbəti əla xəbər. Etibarlı bank indi daha sərfəli oldu. Naxt kreditlər artıq 3%-ə qədər daha ucuzdur. 10 min manatədək olan 3 illik krediti bir neçə dəqiqə ərzində əldə edə bilərsiniz. Əlavə məlumat üçün Ulduz 0151 nömrəsinə zəng edin və ya Access Bankın filiallarına müraciət edin. Evdə, işdə, cəmiyyətdə qarşılaşdığınız problemlər həllini tapılır. Hara və necə müraciət etmək lazım olduğunu da bilirsiniz. Onda bizə sosial həyat verilişlə müraciət edin.
Sizi etibar etməklə cavabsız qalan müraciətlərinizə cavab tapılacaq, problemsiz sosial həyata qoşacaqsınız. Gənclərin verilişi olan məhəllənin çəkilişlərində nələr baş verdiyini görmək, qonaqlarla ünsiyyət yaratmaq, müzakirələrdə iştirak etmək istəyən tamaşaçılar. Hər şənbə günü saat 17:30-da şəxsiyyət vəsiqənizlə Kanal S-ə gəlin. Bax, bu da reklamlar izlədi, yenə söhbətimizi davam etdirir. Burada maraqlı söhbət gedir. Elvin, bir balaca da planlardan danışsın. Zarina, gələcək planlarından danışsın. Buyur, Əhməd, bəlkə fərqli bir sualım var. Qoy cavab versin, sonra sualım var. Yaxşı. Plan, gələcək planlar əslində çoxdur, amma hamısından konsert danışmalar məncə. Konsert belə deyim də olacaq. Belə kiçik həcmi olsa da. Ki, olacaq 3 nöqtə, yoxsa olacaq nöqtə? Öncədən söyləmək mənə düşünür. Yox, elə bir dənə nöqtə bəsdir. Ehtiyac yoxdur, elə bir dənə nöqtə ilə konsert verir. Bəzi insanlar fikirləşir ki, öncədən söyləmək mənə düşmür, heç vaxt söyləmirlər planlarını. Yox, mən həmişə demişəm ki, doğrudan düşmür söhbəti deyil. Sadəcə olaraq sən onu eləyə bilmirsən, həmin vaxta çatdıra bilmirsən. Çox da ki, mən deyim, burada belə, hə, bağ belə, bostan belə, amma çatdıra bilmirsən. Təbii. Vaxt elə ötür keçir ki, bir də görürəm, deyirəm bu bayramdan əvvəl, bu ondan sonra, bu sonra görürəm il də dəyişdi, təqvim də dəyişdi, deyirəm, axı mən çatdırmadım bunu eləməyə. Ona görə söz verməyə xoşlamıram, amma hal-hazırda ən əsas albom üzərində işləyirəm. Yəni, əsas məqsədim budur ki, yay ərəfəsinə qədər, yay aylarına qədər... Nə yadıma düşdü? Nə yadıma düşdü? Albom. Albom. Hanı bizim albomumuz? Özlə, ananız mənə söz vermişdi. Hə, sən Elvin, sən bilirsən də əslində... mən bu dəfə bu səhərin qonağı olmayacaqdım. Mənə görə, əslində çox sağ olsun Zarina ki, mənim sözümü yerə salmadı. Dünən dəbin hökmündə qonaq idi və getməli idi. Hə, əslində getməli idim, amma yəni dəvətinizi təbii ki, dəyərləndirməyə bilməzdim. Çox sağ olun. Mən yapışdım, necə lazım dedim, yox. Ona görə, yəni diskə görə mənə tənqid eləməyə haqqın yoxdur. Yaxşı, keçirəm. Telefon xəttində tamaşaçımız var. Alo, söyləyək. Sabahın sayın. Aysel xanım, necəsiz? Sağ olun, siz necəsiz? Hamınızı salamlayıram, Zarina xanımı da. Biz də salamlayırıq sizi. Xoş gəlmişsiniz Şəkiyə. Xoş eşitdik sizi. Çox gözəl oxudunuz, amma mənim sözüm Elvinədir. Aha. Elvin, buyurun. Sən olmaqla elə gözəl oxudun ki, yəni mən sözə bilmədim, ona görə zəhv vurdum bu səhv sözü kompliment şəkildə deyəm. Aha, çox sağ olun. Sizlərə baxdığımız qısada ona görə... Şişdim əməlli. Elvin, biz bunu duet etməliyik, xeyri yoxdur. Yəqin ki, tanıdın Hə, Aysel xanım, siz tanıdınız. Aha, aha, çox sağ olun, minnətdar sizə. Bax, nə yaxşı ki, bu diqqətiniz var sizin. Bəli. Minnətdaram, təşəkkür edirəm. Çox sağ olun, Aysel xanım. Büyündən sonra sən kes müğənniri yandı. O artıq Zarina xanımın əlindədir ki, o təklifi mənə etsin. Bərabər bəlkə bir duet oxuyaq. Olmaz mı? İnşallah, inşallah. İnşallah, Zarina xanım, sizi də öpürəm. Biz dünən dəbin hökmündə bir yerdə olmuşduq, səhv eləmirəm. Çox təşəkkür edirəm Aysel xanım. Düz eləyirsiniz. Çox sağ olun, diqqətinizə görə. Öpürəm sizi. Çox sağ olun. Çox sağ olun, Aysel xanım. Təşəkkür edirəm. Və mən Zarina xanıma bir sual ünvanlamaq istəyirəm. Təbii ki, bugünkü mövzumuz belədir ki, həyatınızda nəyə dəyişmək istəyərdiniz? Elə şey varmı ki, həyatınızda onu dəyişmək istəyərdiniz? Hal-hazırda heç nəyi. Hal-hazırda nəm bəlkə gələcəkdə ola bilər. Hal-hazırda yəni elə bir şey yoxdur ki, fikirləşmişsiniz ki, bəlkə də bu belə olsaydı daha yaxşı olardı. Hal-hazırda xeyir. Yaxud da dəyişərdin imkanım olsaydı. Yox, doğrudan elə bir düşünmürəm elə bir şey. İndi diz fikirə getdim, ödüm görmək, bir nəyə dəyişim mənə, yalla bu səhər. Əslində, bugünkü mövzumuz belədir, amma... Xarakter ola bilər, özünüzdə bəyənmədiyiniz bir xarakter. Xarakterim onsuz məndə dəyişkəndir. Dəyişkən? Mənim xarakterim doğrudan dəyişkəndir. Necə dəyişkəndir? Məsələn, olur ki, çox səhətindən artıq. Bilirsiniz necədir? İnsan var ki, özünə sərf eləyən kimi eləyir. Amma məndə elə xüsusiyyət yoxdur ki, mən insanları özümə görə köklüyüm. Sadəcə olaraq çox səbirliyəm və görürəm ki, ətrafımdakı insan səbr eləyirəm, başıma vurur, səbr eləyirəm, başıma vurur, səbr eləyirəm. Axırda mən də onu elə qapaz qoyuram ki. Bir də məni yıxılır, qalxmır ayaqa. Nəyə görə ingilis havası dedim? Zarina xanım, nəyə görə ingilis havası dedim? Çünki orada elədir ki, günün müəyyən hissəsində yağış yağır, bir də gördüm gün çıxır. Yəni ona görə dəyişkən xüsusiyyət, xarakter dediniz məndə mövcuddur. Hə, məndə yəni fəsillərə görə də olur. Bir də görürsünüz, məsələn, efirlərə çıxmıram. Hamı deyir ki, yəni sən heç görünmürsən. Sən ancaq mahnıları radioda eşidirik, klipivi görür. Fəsillərlə bağlı da olur. Yəni, biraz dəyişkən xüsusiyyətim var. Hazırda hansı mahnı olacaq? Sə
səhv etmirəmsə elə sevmürəkdir də. Eşidək sevmürəyi. Bütün sevənlərə qoy bir-birlərini sevməyə arzu edirəm. Qoy bir-birlərini sevsinlər. Rejissorlarımıza da təşəkkür edirəm. Klifi də orada canlandırdılar. Rüsala təşəkkür, Sülsilə də və səs rejissorumuza. Əyləşək mi? Əyləşək. Çox sağ olsunlar. Bax, amma remix variantı mənim xoşuma gəldi. Kirimi? Dinamikdir, qəşəng idi. Bilməm, Elvinin xoşuna gəldi. Elvinin ancaq lirik variantı xoşu gəlir. Əslində, mahnının yəni, lirik variantı da gözəldir. O sözsüz, o orijinaldır. Yəni, ona məncə qulaq asmağın yeri var. Amma dinamik də çox gözəl alınıb əslində remixi. Hə, bunu niyə? Çünki bax, belə elə səhər efirlərinə qatıldığıma görə, tez-tez olur ki, xeyriyyə tədbirlərində oluruq, uşaq evlərində, qocalar evlərində. Yəni, mahnı onsuz sözləri ağırdır. İstəmədim ki, onu daha çox lirik tempdə oxuyub insanları, laf lirik köklərə də köklüyüm, notlara köklüyüm. Ona görə düşündüm ki, remix olsun ki, bax, belə hər yerdə ifa eləyə bilim. Çox gözəl. Bax, bu vaxta qədər həyata keçirmədiyiniz nə var ki, onu həyata keçirmək istəyirsiniz?
əslində bax, insan mahnılardır, yaşadıqca, yəni remix variantı istədiniz, həyata keçirdiniz. Mahnı da yazdırdınız, oxudunuz, istəyinizi həyata keçirdiniz. Elə bir şey varmı ki, bu vaxta qədər səy göstərirsiniz, çaba göstərirsiniz, çalışırsınız, amma nə olursa olsun alınmır. Amma deyirsiniz, yox, kör tutduğunu buraxmayan ki, mən də buraxmayacağam. Yox, elə bir şey yoxdur, amma arzular var. Yəni insan yaşadıqca, təbii ki, amma məqsəd, elə bir qeydiyyam yoxdur ki, nəyəsə çaba göstərim, o alınmasın. Şükür Allaha, mən yəni həmişə qeyd eləmişəm, yenə də yəni qeyd eləyirəm ki, mahnılarım gözlədiyimdən artıq sevilir. Və məcburən tamaşaçılara onu dinlətdirmirəm, məcburən radioda gündə 10 dəfə, 15 dəfə mənim mahnım getsin, tamaşaçı bunu eşitsin, yox. İnanın Allaha, mahnım çıxır, çox az səslənir, istərsəniz tamaşaçı başlayır onu axtarmağa. Məsələn, mənim duet mahnım, sevmə ürək mahnım, duet mahnım, dəlli mahnım, hamısı avtomatik olaraq zəngin selə düşüblər. Yəni, bəlkə də deyirəm, yanlış dönürəm, sizə lirik mahnılar daha çox yaraşır. Hə, bunu bilmirəm, hamı deyir. Bilmirəm, üz cizgilərindən mi dolayı, yoxsa səsinizdən mi dolayı, lirik mahnılar sizə daha çox yaraşır. Yox, səsimə əsas daha çox düşünürəm ki, tembrıma görədir. Nədəndirsə, yəni, bilmirəm, lirika məndə, ritmiklər də sevilir, amma lirikanın yerini əvəz eləmir, lirik ifaçıyam, boynumu alıram. Bir də efirə gələndə sevmürəyin lirik variantını mən sizdən istəyəcəm. Mənim gözüm üstə. Onun xüsusi yeri var. Özü də möhürünü vurmuş o mahnı ilə. Mən belə düşünürəm. Gənclərin ən çox sevilən, sevdiyi mahnılardan biridir. Məncə, niyə də olmasın? Bax, bu mahnıların davamı olmalıdır əslində. İnşallah. Yəni, mən təşəkkür edirəm Sevmə Ürəyə görə Pərviz Mahmudov, Aygün İsmailova. Musiqi sözlər, bu da çox önəmlidir təbii ki. Ona görə, yəni, yenə də çox gözəl mahnılar inşallah olacaq. Görək. İnşallah. Zərinə xanım, bax, bilirik ki, ən çox repertuarınızda türk mahnıları da təşkil edir, çoxlu təşkil edir. Bu nədəndir bəs? Bu ondandır ki. Türk musiqisində sevgidəndir, yoxsa daha çox səsinizə yatır deyə oxuyur, ifa edirsiniz? Əslində, niyə repertuarımda? Yəni, hələ bundan sonra da mən səhv eləmirəm. İndi hələ iki dənə də ifa eləməliyəm, əgər verilişim vaxtı uzansa. İki dənə də ifa eləyəcəm, çünki mənim Türkiyədə albom Işıqızı görüb, orada 5 mahnı yer alır. Və o mahnıları mən məcburam ki, səsləndirim, tamaşaçılar eşitsin və tamaşaçılar da sevirlər. Və belə deyək də, həm də mən nə yalan deyim, nə gizlədim. Həqiqətən türk mahnıları məndə, yəni, biraz təvazukarlıqdan uzaqlıqdan, yəni, deyəcəm də bunu. Nəsə yaxşı alınırdı, özüm də bir tamaşaçı kimi özümə qulaq asanda. Gələcəkdə necə, yəni, qatılmaq fikriniz varmı bir dəfəli olaraq şov biznesə, Türkiyə şov biznesə? Türkiyə şov biznesinə? Hələ ki yox, hələ ki yox. Yəni, mən dəfələrlə qeyd eləmişəm, hamı deyir ki, albomu çıxartdın, elə bilirlər mən ora şov biznesə qatılmaq üçün mənə fikrim olsaydı, mən elə Türkiyədən gəlməzdim də. Yəni, burada oturub niyə ora qatılıram ki? Elə qalardım orada. Sadəcə iş birliyi idi, müvəqqəti yəni? Bəli, həqiqətən, yəni, məncə möhtəşəm bir proyekt idi. Həqiqətən, Ümid Sayın Azərbaycana gəlişi, elə heç mənim Türkiyə şov biznesimə məncə qatılmaqdan da böyük bir işdir. Yeri gələndə, dərindən fikirləşəndə doğrudan. Çünki duet çox ifaçılar oxuyur, amma... Ümid Sayın bilirik ki, Tarkanla belə duet oxumuş bir insandır. Doğrudan, yəni Ümid Sayın hər insana görə durub yola çıxacaq birisi deyil. Ümumiyyətlə, hər adamla duet, yəni burada nə maddiyyat önəmsəmir, nə tanışdıq, dostuq. Ümid bəy öz də deyir ki, yəni o ifaçının səsi olmasa, mən niyə öz Türkiyədə olan nüfuzumu yerə salım ki, o ifaçı ilə oxuyub. Ondan 5-10 manat pul alıb xərcləyərəm sabah, pul qutarar, amma mənim hörmətim düşər. Bir də gələndə Ümid Sayın da bura gətmək lazımdır. Hə, kanal əsən mütləq, inşallah. Yəni, niyə də olmasın, əslində bu da ola bilər, çünki bizim çox gözəl dostluq münasibətimiz var. İnşallah nə vaxtsa yenə Bakıda qonağım olarsa, Şəkiyə gətirərəmsə, mütləq kanal əsən qonaq olacaq. İnşallah. Yaşıdısan zamanı Elimin serveti sen Yaşıdısan zamanı Erenler gayret sen Gelinler ismet sen Milletinin muğamı Erenler gayret sen Gelinler ismet sen Milletinin muğamı Azerbaycan muğamı Muğam çağlayan Çağlayan qanım Muğamandım gümanım Dağların, yaylaqların Çayların, bulaqların
havasısan, varlığınla olursan, ruhu Azerbaycan'ın saf temiz havasısan, varlığınla olursan, ruhu Azerbaycan'ın, canım Azerbaycan'ın. Hem sesim uğandı könüyün, elimin hem nefesi, hem sesim uğandı könüyün. Bülbül dinse kulağ az, sevgili məqamdı könüyün. Kestesi var her biri eşke düşen kalbe ermağandı könül ezelden milletimiz tar kemanın kurbanıdır çünkü Şüşter şu bayatı Şiraz mahmur ana yurdumun sesi Rast cengi şüşter şu bayatı Şiraz mahmur ana yurdumun sesi Azerbaycan'ın sesi Muğam çağlayan kanı Muğam çağlayan kanı Azerbaycan'ın saf temiz havasısan varlığınla olursan ruhu Azerbaycan'ın canım Azerbaycan'ın Teşekkürler hazırlayınsa reklamlar. Ben teşekkür ederim. Texnologiya dünyasını kəşf etmək üçün Vestel-ə üz tutmaqdan yaxşı yol yoxdur. Xüsusən də indi, 8 mart və Novruz bayramı ərəfəsində. Çünki mağaza bol-bol hədiyə qazandıracaq kampaniyaya start verib. Paltar yuyan alana çaydan, blender, mikser, fen, 82 diaqonallı televizor alanı isə 48 diaqonallı televizor hədiyə ediləcək. Soyuducu əldə etsəniz aspirator və mikrodalğalı soba qazanacaqsınız. Unutmayın ki, keyfiyyətli məişət əşyalarına yalnız şəxsiyyət vəsiqəsi ilə 18 aylıq kreditlə də sahib ola bilərsiniz. Mağaza düz 12% endirim də təklif edir. Pulsuz çatdırılan və quraşdırılan bütün əşyalara 3 il zəmanət verilir. Müzik
yaz təklifi. Mağazalara 5 ədəd boş eyni ölçülü Haggis klassik bağlamasını gətir və 1 ədəd eyni ölçülü dolu bağlamanı hədiyə al. Qənaətin düz yolu 5 boşa 1 dolu. Gənclərin verilişi olan məhəllənin çəkilişlərində nələr baş verdiyini görmək, qonaqlarla ünsiyyət yaratmaq, müzakirələrdə iştirak etmək istəyən tamaşaçılar. Hər şənbə günü saat 17:30-da şəxsiyyət vəsiqənizlə Kanal S-ə gəlin. Bərabərliyimiz davam edir və bir daha xatırladım ki, bu səhər verilişinizdir. Bir daha sabahınız xeyirli, gününüz uğurlu olsun. Və çox gözəl muğam dinlədik Zarinadan. Əslində, muğam haqqında mahnı. Muğam haqqında mən həm çox... Həm də muğam dinləyəm. Doğrudan çox möhtəşəm bir mahnıdır. Bax, bu mahnında mən çox sevinirəm ki, nə yaxşı bu mahnı mənə qismət olub. Musiqisi Elçin İmanov, sözləri Vahid Əziz. Yəni burada bütün Azərbaycan demək olar ki, yəni əsas muğamların adı sadalanır. Aha. Çox gözəl bir mahnıdır. Gənc olaraq yəni mən fəxr eləyirəm ki, repertuarımda doğrudan bu mahnı var. Çox gözəl mahnı idi əslində. Yəni muğamı ifa eləmək bacarığı onsuz da bilirik ki, sizdə var. Amma bu mahnıda həm muğam haqqında da, həm də muğam ifası bəli, çox gözəl. Muğam ifaları nədənsə azdır. Nədən dolayıdır? Azdır. Çox azdır. Bax bu gün neçə mahnı oxudunuz hal-hazırda indiyə qədər? Bir muğam mahnısı bir dənə idi də muğamla. Çünki səhər efiri də əslində repertuarımda çoxdur. Sadəcə olaraq səhər efirlərində biraz tamaşaça pozitiv enerji köklüyürük, daha çox estrada yönəm veririk. Həm də muğamla bağlı mənim ayrı proyektim var. İnşallah. O da yəni İnşallah. Onun albomu ayrı ümumiyyətlə, konserti. O ayrı albomdan danışdınız. Nə vaxt çıxacaq inşallah albom ki biz də ondan fayda alaq. Albom mən istəyirəm ki, yəni biz artıq mayı ayından o tərəfə qalmasın. Çünki həqiqətən alboma çox böyük ehtiyacım var. Bütün tamaşaçılar yəni istəyirlər tam albom. Ona görə istəyirəm ki, yay aylarında artıq işıq üzü görsün. Yəni ən uzağı yəni sentyabr ola bilər. Ondan o tərəfə qalmağı yəni mümkünsüzdür. Bu sözlə payızə qədər. Payızə çıxacaq. Xeyirli olsun. Amin. Uğurlar. İnşallah ki biz də öz payımızı gözləyirik. İnşallah mütləq, hə, yo arxayın olar. Görək, ata baba deyir, üçdən deyim. Bax, iki dəfə gəlmişsiniz, üçüncü də inşallah ki, əldə ol gələrsiniz. Növbəti ifanı alaq mı sizdən, eşitək mi? Dinləyək, növbəti ifa gəlsin. Tamaşaçılarımız üçün ifa edim, görək necə bəyənirlər. Buyurun. Çalışdım hər gün Sevdikcə daha çox əzab çəkirəm Heç bir iz qalmasın səndən xatirə Al götür hər şeyi sənə verirəm Alışdı bu ürək tərk edilməyə Gözümdən yaş belə axmayır daha Alışdı bu yürək tərk edilməyə Gözümdən yaş belə axmayır daha
qədər unutmaq istəsəm də mən elə bil daha çox sevirəm onda Getməni söyləyən bax həmin o kəs Dönməni gözləyir çıxıb yollara Çox peşman olsam da yoxdur faydası Ayrılaq söyləyən mən özüm oldum Mən özüm bu dərdi verdim özümə Səhvimin qurbanı mən özüm oldum Alışdı bu ürək tərk edilməyə Gözümdən yaş belə axmayır daha Bilmədim bu acılara Sən mənə söz verdin Sən mənə and içdin Məni başqasına niyə dəyişdin Yalan niyə dedin Sən mənə and içdin Məni başqasına niyə dəyişdin Sən mənə söz verdin Mənə and içdin Məni başqasına niyə dəyişdin Yalan niyə dedin Sən mənə and içdin Məni başqasına niyə dəyişdin Məni başqasına niyə dəyişdin Sen mənə söz verdin, sen mənə and içdin Məni başqasına niyə dəyişdin Yalan niyə dedin, sen mənə söz verdin Məni başqasına Təşəkkürlər. Bir şey xoşladım sizdə. Nəyi? Bax, mahnını oxuyarkən yaşayırsınız. Çox sağ olun. Bax, bir var mahnı xətrinə oxuyum qurtarsın, bir də var ki, onu yaşayaraqdan, hiss edərəkdən oxuyursunuz. Ümumiyyətlə, bunu mən həmişə qeyd eləyirlər. Mən, jestlər, mimikalar. Mən hətta fonoqram belə oxuyanda, mən onu canlı oxuyuram. Olduğu kimi. Fonoqramla bir yerdə doğrudan, yəni şahid oldum. Studiyada necə ifa eləmişəmsə. Biz eşidirik. Yəni özümdən asılı deyil. Yəni ifaçılar, yəni mən qətiyyən belə pis başa düşməsinlər. Arada deyirəm elə bilirlər söz atmaq kimi. Xeyr, əsla belə deyil. Yəni hərənin bir tərzi var. Hərə bir cür ifaçıdır. Ona söz yox. Amma ifaçılar var ki, sadəcə olaraq sözləri sinxron kimi fonoqramın üstündə oxuyurlar ki, güya da ağzımı açdım, yutdum, oxudum. Mən belə xoşlamıram. Yəni, mən elə oxuyanda sanki həm tamaşaçını aldatmış kimi oluram, həm özümə xoş gəlmir. Yəni, o mahnı mən oxumasam olduğu kimi. Yəni, ona görə əz tamaşaçılar. Mən fonoqram da oxuyanda canlı ifa eləyirəm, inanın buna. Bir də mahnıların sözlərinə fikir verirəm. Elə bir mahnı olubmu ki, həyatınız orada öz əksini tapıb sözlərdə, misralarda? Heç söz verib andı içmişsiniz kiməsə? Yox, mən andımı pozan insan deyiləm, Allah uzaq eləsin. Amma mən hamı bu sualı verir ki, mahnıları elə yaşayıb oxuyursan ki, əsasən də lirik mahnıları. Düşünürəm ki, bu hər halda mənim xarakterimdən irəli gəlir. Bu mahnıları bilmirəm. Məncə vacib deyil ki, bunları yaşayasan. Niyə mahnılarda belə pesimizm çoxdur? Ona get dediyim sonra... Başlasına dəyişdim. Söz verdin Allah'tın. Bəli, söz verdin Allah'tın. Düşünürəm ki, nə bilim, məncə bugünkü günümüzdə aktual olan mövzulardır, mənə elə gəlir. Yəni, bu sözlərlə qarşılaşan... Sevgi ilə bağlı mahnıları daha çox dinləyirlər. Həm sevgi ilə, həm də bugünkü gündə sevgilər biraz bəsitləşib. Ümumiyyətlə, hər şeydə insanlara maraq azaldığı kimi. Əsəl sevgiyə də insanlarda maraq get-gedə azalır, çox təəssüf. Ona görə düşünürəm ki, bu günün aktual mövzularından olduğundan sadəcə olaraq bəstəkarlar, söz yazarları məsələ mahnını mənə təqdim eləyirlər. Mən də xoşum gəlir, ifa eləyirəm bu qədər.
Çox gözəl. Əslində, çox gözəl ifalardır. Düzdür, lirik olsa da, mahnıda o sözlər var ki, hansı ki insana təsir edir. Bir də ki, musiqi ilə sözün vəhdəti əsas bir yerdə olanda bəli, çox gözəl. Amma təbii ki, burada üç amil var ki, biri musiqidir, biri şeirdir, sözlərdir, biri də ifadır. Yəni, üçü bir yerdə olmalıdır. Ümumiyyətlə, həqiqətən. Yəni, mahnıda biri əskidirsə, o mahnı çox sevilmiş. İfa gözəl olmasa, yazar nə qədər də gözəl sözlər yazsın, bəstəkar nə qədər də onun gözəl bəstəkarlığı etsə belə, sonda təqdim edir müğənni. Müğənni onu gözəl şəkildə oxudursa, hər şey üzə çıxdı. Düzdür, tamaşaçı da hər şeyi görür. Məsələn, olub ki, tamaşaçı mənə deyib ki, məsələn, İfan çox gözəldir, mahnı çox gözəldir, sözlər zəifdir. Yəni, tamaşaçı bunu artıq çox gözəldir. Elin gözü tərəzidir, ona görə deyil. Bax, belə, bax, bu bir saat necə gəldi, necə keçdi, heç xəbərimiz də olmadı. Mənim də xəbərim olmadı. Tamaşaçılarım da xəbər olmadı. Amma yavaş və sağolaşmalıyıq. Son fikirlərinizi alalım. Amma sonda mahnı olacaq. Son sözləriniz var mı? Bax, şəkillərə, həm yerlinizə, elə bizə. Son sözüm odur ki, bizi izlədiklərinə görə hər birinə doğrudan çox təşəkkürümü bildirirəm ki, vaxtlarını ayırıb bizi izlədilər. Çox sağ olun. İnşallah tezliklə gələcəm. Belə deyim, sağollaşmıram. Mən artıq buralardayam. İnşallah. Ananıza da qucaq dolu salamlar. Əllərindən, gözlərindən öpərsiniz. Çox təşəkkür edirəm. Olay vasitə bizi izləyirsə. Çox sağ ol, Elvin. Əhməd, sizə təşəkkür edirəm. Kanal S-in bütün rəhbərliyi başda olmaqla bütün əməkdaşlara. Yəni, tək dəqiqət çəkmək istəmirəm. Çünki hər birinizin çox böyük əziyyəti var. Çox təşəkkürümü bildirirəm. Biz təşəkkür edirik. Dəvətiniz üçün inşallah gələn görüşlərə dək. Soruşaq görək, mahnı olacaqmı? Sonda mahnı olacaq və tamaşaçılarla hələlik sağollaşırıq. Yəni, ikinci saatımız burada yekunlaşır. Səhər xəbərlərlə davam edəcək. Yenə də maraqlı qonağımız olacaq və səhər xəbərlərlə efirimiz davam edəcək. Hələlik bizdən ayrılmayın.
Sana bir daha sabahınız hayır olsun. Hürmetli tamaşaçılar, hoş gördük sizi. Bize yenice koşulan bütün tamaşaçıları salamlayarak sabahınız hayırlı uğurlu olsun söyleri. Biz de artık 3. saattayız. Deyen ki bayaktan söylemişti, vəd etmişti ki tamaşaçılarımıza 2 musiqili konağımız olacak. Artık birini gördü Zarinay'da. Güzel ifalarını bizim için, sizin için səslendirdi. 2. konağımız isə birazdan olacak. Artık o hazırlaşır, təqdim eləyəcək. Ama kim olacak? Ve mən də birazdan deyəcəyim. Ve qeyd edeyim ki, mən də tamaşaçıları salamlayıram. Sabahları xeyirli, günləri uğurlu olsun. Musiqili konağımız birazdan olacak. Hal-hazırda efirdə maraqlı xəbərdir. Maraqlı xəbərdən sonra konağımızı artık studiyada görəcəksiniz. Baxaq. Glasgow Universitetinin alimleri Antarktida'da maraqlı bir araştırma apardılar ve məlum oldu ki, orada yaşayan imperator pinguinlerinin bədən temperaturu havanın temperaturundan daha aşağıdır. Belə ki, Antarktida'da havanın temperaturu mənfi 40 dərəcə olduğu halda, bu quşların bədən temperaturu 39 dərəcə təşkil edir. Pinguinlerin yalnız göz, dimdik ve ayaqlarında temperatur daha yüksəkdir. Araştırmadan heyrətə gələn alimlər quşların istiliyi necə saxladığını öyrənməyə çalışdıqlarını da söyləyiblər. Gözüm de
Bugün isə sizdən hamı danışacaq. Çünki siz bu səhərin qonağısınız. Aysel Əlizadə qonağımızdır. Sevimli gənc müğənnimiz. Hoş gəlmişsiniz Aysel xanım. Buyurun, adım rəniz deyir, oradan əyləşə bilərsiniz. Hoş gördük sizi bu səhərimizdə, hoş gördük sizi Şəkimizdə. Necəsiz, nə var, nə yox, bax bu barədə məlumatlar verin tamaşaçılarınıza. Mikrofonu açaq zəhmət olmasa, bağlıdır deyəsən, səhv eləmirəmsə. Aha, buyurun. İlk öncə istərdim, bizi hal-hazırda izləyən tamaşaçılarımızı salamlayım. Və bütün xalqımızı, bütün Şəkə əhlini bayramınız mübarək olsun deyirəm. Allahdan arzum budur ki, bütün xalqımızın evində ruzi bərəkət hər zaman bol olsun. Amin söyləyəm. Amin. Bayramı necə keçirdiniz? Bax, bayramdan söhbət düşmüşkən. Bayramı inanırsız, elə necə deyim? Efirlərdə. Efirlərdə deməzdim, çünki inanın ki, Bakıda olmamışam. Belə deyim, ilk Novruz bayramından sonra Novruz bayramından sonra olan efirim Şəkidədir məhz. Aha, çox gözəl. Yəni bu doğrudan da belə oldu, çünki Bakıda deyildim. Heç bir çəkilişlərə qatıla bilməmişəm. Amma təbii ki, bu mənim üçün böyük bir xoşbəxtçilikdir. Mən hal-hazırda Şəkidəyim və sizin məhz verilişinizdəyim. Çox sağ olun, dərin təşəkkürüm də bildirəm ki, dəvət etdiyiniz üçün. Biz də sevimli kəsdik bizim verilişimizdə. Siz nəyə görə? Çünki bugün iki xanımın ikisi də gözəl xanımlar, gözəl səs. Maşallah, insan istərsiniz müsbət emosiya alır. Pozitiv insanlardır, əhval ruhiyyəli insanlardır. Belə insanların səhərdə olması həqiqətən də çox sevindir. Təbii ki, Aysel xanım olan yerdə də mən inanmıram ki, yəni pozitiv günə başlamamaq olmasın. Ona görə də bugün boluca ifalar eşitəcəyik Allah qoysa Aysel xanımın və təbii ki, maraqlı söhbətimiz olacaq. İşlərinizdən danışın, planlardan danışın. Baxın, efirdə görünmürsünüz. Bəlkə mən belə düşünürəm, mən görməmişəm yoxsa. Nə qədər vaxtdan görürüm. Yox, düz düşünürsünüz. Çünki doğrudan da bu xeylaq müddətdir ki, mən bir özüm üçün, öz işlərim barəsində proyekt üzərində işləyirəm hal-hazırda. Disk, sayt, fotosesiya, yeni klip. Yəni... Bax, az görünməyin nəticəsi ki, dünəndən deyirlər ki, Aysel Əlizadə qonağımız olacaq. Ay Allah, deyirəm ki, ad soyad tanış gəlir, kimdir görəsən. Sizi burada kulisdə görən zaman, Əhmədə də söylədim ki, mən hər zaman sizi visalə ilə oxşadırdım, bənzədirdim, aparcı visalədən söhbət gedir. Mən sizi yaxşı tanıyıram. Həqiqətən, Yeni Ulduz layihəsindən tanıyıram. Gözəl xanımsız, gözəl səs təmiriniz var. Amma ki, bax, bu az görsən mənim nəticəsi ki, mən artıq fikirləşirəm. Neyə də fikirləşməliyəm ki, görəsən Aysel Əlizadə Bir ağır gələr, inşallah hələ qabaqdadır. İnşallah hələ qabaqdadır. Çünki mən belə düşünürəm ki, mənim hələ ki, yaşım ona icazə verir ki, yəni mənim gələcəyim hələ ki, qabaqdadır. Ona söz yox. İnşallah, yəni bugünkü gündə təbii ki, boş oturmamışıq. Yəni, işlərlə məşğul olmuşuq. Təbii, ondan öncə biraz çox ara verdim və ara verməyimin səbəbləri də vardı. Yəni, universitetə daxil oldum. Yəni, təhsil filan, yəni, biraz baş qarşıqlı. Amma bugündən sonra mən istəyirəm ki, bütün televiziyaların efirlərində İnşallah. İnsanlar pultuç alıb əllərini idarə edəcək. Axırda desinlər ki, ay Allah, bezdiyib bu qızdan da. Bəsdir də. Da görüləcək. Yəni, təqdim olunacaq. Ulduzlara bəli. Və ondan da əlavə, onu da qeyd edəyim. Üç dənə də mahnı gəlir hələ. Biri duetdir, yoldadır. Yəni, hal-hazırı bitmiş üzərədir demək olar ki. Çünki aranjman hazırdır. Ramin aranjovkasını, yəni, Raminə təşəkkür edirəm. Efir qarşısında, yəni ki, əyləşibdir, bizi dinləyirmi? Onlar vasitəsində izləyə bilər. Dünyanın istənilən nöqtəsində olsa belə, onlar vasitəsində izləyə bilər. Aysel xanım üçün telefon zəngi vardır. Bəli, Bahar xanım telefon xəttindədir. Sabahınız xeyir. Sabahınız xeyir. Necəsiz? Necəsiz? Sağ olun, Əhməd bəy. Sizin də keçmiş bayramınızı təbrik edirəm. Təşəkkür edirəm. Kanalla bir yerdə. Mən də sizin bayramınızı təbrik edirəm. Aysel xanımı da salamlayıram. Çox sağ olun, salamlar olsun sizə də. Aysel xanımın səsi çox xoşumuza gəldi. Düzmə qalsam, mən də onu efirdə görməmişəm. Ancaq indi elə başa düşürəm ki, bu xanım gənc də olsa, bütün işlərini gələcəyə, ümumiyyətlə, yaxşı işlərə sərf edir. Ona görə də az-az görünür. İnşallah görəcəksiniz bugün. İnşallah. Səsi çox xoşumuza gəldi. Çox sağ olun. Yatımlı səsi var. Test-testə Şəkin qonaq olsa, laf yaxşı olar. Baş üstə, baş üstə. İnşallah olacaq. Yəni, siz istəyin. Bəli. Yəni, o elə insanların qarşısından keçib ki, yəni onun gələcəyə addımlaması, uğurlar qazanması, tanılması. Əlbəttə ki, mənə də gəlir ki, çalışqan xanım oxşayır.
Bu il de ilan elidir, yani su ilanıdır. Aha, su ilanı. Mən elə gəlir ki, ilanlar, qara su ilanı. Hər işin dalınca özləri gedir. Hər halda Aysel xanım da öz işinin dalınca özü gedir. İnşallah. Heç kimə arxain olmaz, çünki kiməsə arxain olub iş görmək yaxşı deyil, mən elə gəlir. Hər kəs öz işini özü görsə yaxşıdır. Uğurlar arzu edirik. Çox sağ olun. Təşəkkürlər sizə. Hamınızı. Çox sağ olun. Təşəkkür edirik. Bəlkə bir Əhməd mövzulu bağlı. Mövzula bağlı Aysel xanımın fikirlərini alacaq, amma çox qısa reklamlardan sonra. İzləyək. Maşına bak, hardan geldi bu? Otur yanımda, biraz gezey. Fın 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 fın. Gittik. Bak gör, bu Paltaroyan maşın hem genelcildir, hem de üstünde hediye de verilir. Öptüm. İndi Beko Paltaroyan maşını alana, Beko toz soran hediye. Üstelik beyaz ve renkli paltarlarınız için 6 kilogram Tide yuvucu tozu. Beko, 3 yıl zamanetle. Beko ve Tide, zamanetli temizliğin birgə təminatı. Hem de 18 ayda kreditle Saliton mağazalar şebekesinde. Saliton Şəki şəhəri. Telefon 244-36-00. Saliton Zagatala şəhəri. Telefon 225-22-03. Saliton Qax şəhəri. Telefon 255-52-75. Yenə də bərabərik və bilmək istəyirəm ki, Aysel'in repertuarında ən çox lirik mahnılar çoxluq təşkil edir, yoxsa dinamik? Əslində belə deyərim ki, mənim ruhuma dinamik mahnılar daha uyğundur. Çünki mən oyun rəqs etməyi, oxumağı, necə deyim, əyləməyi daha çox sevirəm. Lirik mahnılarsa təbii ki, bəzən olur ki, yəni onlara da ehtiyacımız olur. Onun da öz tamaşaçısı var, təbii. Onun da öz tamaşaçısı var, təbii. Hər kəsin. Mənim də şəxsən bəzən elə olur ki, yəni lirik mahnıları mən də dinləmək istəyirəm. Amma çox zaman təbii ki, dinamik mahnılara üstünlüyü verirəm. Amma repertuarımda demək olar ki, birini lirika, birini ritmik, birini lirika, birini Növbəti mahnımız lirik olacaq, yoxsa dinamik? Sözləri İsmail Əsədova aiddir. Və demək istəyərdim ki, bu doğrudan da... Artıq çayınız da gəldi, suyunuz da gəldi daha doğrusu. Ay, çox sağ ol, təşəkkür edirəm. Yəni, bu mahnı da mənim repertuarımda doğrudan da sevdiyim mahnılardan biridir. Çünki mövzusu tamamilə ayrı bir mövzudur. Yəni, standart şablon mövzu deyil. Yox, şablon mövzu deyil. Və bu mahnı bəstələnəndə, yəni, tamamilə başqa bir yaşanışlar olub doğrudan. Mən təbii ki, deyil, qeyd etdim, İsmailə Sadıb bəstələyib. Və bu mahnını bir məclisə... Bilmirəm, yəni belə bir qeyd olundu ki, hansı bir məclisdə bir yaşlı xanımın ailə həyatı qurmağı haqqında olub və o xanımın keçirdiyi hisslər, həyəcan, sevgi və o anda həmin o mahnını qələmə alıb, sözləri də qələmə alıb, təbii ki, mahnını bəstəliyib, sözləri qələmə alıb. Artıq biz hal-hazırda dinləyən zaman yaşayacaq. Həm də bir söz söyleyeyim, yəni əsasən sevgi mahnıları gənclər üçün nəzərdə tutulur. Yəni, adətən görmüşük ki, gənc iki nəfər bir-birini sevir və bu barədə mahnılar, şeirlər yazılır. Amma təbii ki, o biraz yaşlı nəslin, necə ki, ikinci baharını yaşayanda... Yox, ikinci bahar deyil. Yəni, mən bunu qeyd edim ki, hətta bir çox toy məclislərində, yəni mənim ifamda, mən heç özüm olmadan orada, CD-də filan da səsləndirirlər bu mahnını. Çünki doğrudan da çox gözəl hisslərdir, insanların ailə həyatı qurduğunu, yəni ifa edə biləcəkləri və yaxud ürəklərindən keçirəcək sözlərdən, hisslərdən ibarət bu mahnı. Odur ki, sevənlər ekrana daha yaxın eləsin Aysel Əlizadənin ifasında gözəl lirik bir mahnı. Dinləyək. İlk dəfədir ki, belə həyəcanlıyam.
Yüreğim elim esir, dilim tutulur. Tek sen hayatta, sana bağlıyam. Bugün yeni hayat, bizde kurulur. İlk defadaki bela heyecanlıyam. Yüreğim elim esir, dilim tutulur. Tek sen hayatta, sana bağlıyam. Bugün yeni hayat, bizde kurulur. Ben yaşamak istedim senin gözlerine ilk defa bakan. Taneye inanmak istedim o an.
təbriklər. Çox sağ olun. Çox gözəl. Həqiqətən də çox gözəl. Əslində lirik olsa da çox mənalı sözləri və musiqisi var ki, hansı ki insana təsir eləyir həqiqətən. Doğrudan bax bu gündən sonra Aysel Əlizadə daha çox hansı janrla yadda qalmaq istəyir? Mən əslində bax bayaqdan danışırıq lirikadan, dinamikadan danışırıq da bayaqdan. Amma hansı ilə daha çox yadda qalmaq istəyir? Mən belə bir söz istəyir demək istərdim. Bunu heç kim bilə bilməz. Çünki tutmaqdan asılıdır. Yəni, bəzən elə bir mahnılar ifa edirik ki, məsələn, mən düşünürəm ki, yox, bu mahnını ifa etməyəcəm heç bir yerdə. Çünki bu mahnını oxumuşam, amma bəyənmirəm. Mən elə düşünürəm ki, bu mahnı heç bəyənilməyəcək. Amma ki, mahnını çox üstümə gəlirlər ki, yəni bu mahnını ifa et, bu mahnı doğrudan da ifa edirəm və baxıram ki, doğrudan da düşünə bilmədiyim mahnı həqiqətən də tuta bilər. Bəzən də bəlkə də elə olur ki, özünün bəyəndiyi bir mahnı ola bilər, ifa ola bilər, amma tamaşaçı onu qəbul eləmir. Bilər ki, bu normaldır. Bəli, normaldır. Çünki zövqlərlə rənglər deyir, heç vaxt müqayisə olunmur. Və hər zaman da bunlar mübahisəli mövzulardır ki, bunları biraz... Mövzu söhbət düşmüşkən, mövzumuzu istəyirsənsə... Xatırladaq. Xatırladaq. Eyni zamanda Aysel bir cavab söyləsin, bir fikir söyləsin, münasibət bildirsin. Olarmı? Mövzumuz belədir. Həyatda dəyişkənliklər baş verir. Hər kəs həyatda bir dəyişkənlik baş verir. Həyatda dəyişmək istədiyiniz nəsə var ki, onu dəyişmək istəyəriz. Xarakter də ola bilər, xüsusiyyət, xasiyyət və yaxud da nə olursa olsun. Yox, konkret yox. Xarakter, mənim xarakterim %100 dəyişkəndir, çünki əkizlər bircəyəm. Zarinə də onu söylədi. Dedi, məndə də dəyişkənim. Zarinə də əkizlərdi. Bürcünü bilmirəm, amma söylədi ki, məndə dəyişkənim. Dəyişkən bir insanım. Auradan ibarətdir, mühitdən ibarətdir. Amma çox çətindir, onu da söyləyim ki, dəyişkən xarakterli insanlarla ünsiyyət qurmaq. Çünki tuta bilmirsən də onun xasiyyəti necədir, ona necə davranmaq lazımdır. Bəli, ən pis, yəni bəzən doğrudan da elə, yəni mənim xasiyyətim elə bir xasiyyətdir ki, bəzən olur ki, valideynim də xasiyyətimi tuta bilmir. Dəyişmək istəyirsiniz mi? Nə mənə? Yəni xasiyyətinizi xasiyyət yox. Nə qədər çalışsan da olmayan bir şeydir, absurd bir şeydir. Amma ki, deyir, xarakter 6 yaşa qədər dəyişilə bilər. İnsan mümkün deyil. Yəni, insan dünyaya gəldiyi andan artıq o xarakter bir uza verir. Yəni, bəzən bir də baxırsan, məsələn, yəni, kənara qaçmıram. Yəni, doğum, məsələn, öz bacımın övladından götürürəm. Hələ 6-7 aylıqdır. Artıq bu uşağın xarakterindən bəlli olmur ki, çox sağ olun. Allah bütün balaları saxlasın. Yəni, onun artıq bir xarakterindən mən tuta bilirəm ki, artıq bu uşaq böyüyəndə doğrudan da necə olacaq? Çünki kövrək uşaqdır. Yəni, istərsəmiz insan dünyaya gəldiyi andan xarakterləri bəlli olur. Təbii ki, müəyyən yaşa çatdıqdan sonra, insanın dünya görüşü artdıqca bəzən normal, deyək ki, 6 yaşında düşündüyü və yaxud 10 yaş və yaxud 18 yaşında düşündüyü fikirlərdən hansı bir müəyyən yaş dövründə 21, 22 və yaxud mənim də hazırda yaşım 22 olduğuna görə mən 22-yə qədər dura bilərəm. Ondan sonrasını deyə bilmərəm. Yəni, yaşadıqca insan dəyişə bilər fikirlərini, çünki dünya görüşü istər-istəməz artır, fikirlər dəyişir. Buna imkan verir ki, yaş həddə imkan verir ki, məsələn, ora qədər danışa bilərsən. Əslində, xarakter, xasiyyət o sözsüz ki, dəyişilə bilmir, amma haradasa, bəlkə də sevdiyimiz insanlara görə, əhatədə olan insanlara görə, haradasa sərhəd qoymağı bacarırıq ki, məsələn, bu xarakteri bilavasitə ona sırf, belə deyim, loruda çıxsa gözünə soxmayaq da o xarakterimiz ki, yəni biz beləyik, düzdür. Amma yəqin ki, həyatda insanın mənfi və müsbət cəhətləri var ki, hansı ki... Mənfisiz, müsbətsiz insan yoxdur. Məsələn, mənim özümdə bir bəzən, yəni həqiqətən özümdə bəzən tənqid edirəm o barədə, amma çox zamanda görürəm ki, yəni o tənqidə də deyəmiz, çünki mənim özümdə asılı olmayaraq bir şeydir. Bəzən insanlarla özləşirəm və mənə deyirlər ki, sən həyatda tamamilə başqa cür insan imişsən, efirdən çox razı görsənirsən, zəhləm gedirdi sənlə. Əslində, çox insana belə deyil. Doğrudan elədi ki, mən də, ay Allah, mən də gəlirəm evdə, deyirəm, valideynlərimə sual verəm ki, nə danışdığım efirdə ki, mənim haqqımda elə düşündürəm. Doğrudan da sonradan özüm-özümü izləyəndə görürəm onu. Valideynlərdən söhbət düşmüşkən, kulisdə əyləşən ananızdır, etmirəm sizə. Aha, bəli, bəli. Adını söyləyin, salamlar göndərək. Səmayəxan, salamlayırıq, əllərinizdən öpürük. Çox sağ olun, mən də təbii ki, öz anamın simasında bütün anaların əlindən öpürəm, salamlayıram bir daha. Təşəkkürlər sizə. Baxın, klipdən bayaq danışdıq. Dediniz ki, bu yaxınlarda çəkilişlər olacaq. Özünüzün mü? Yox, çəkilişlər olub artıq. Aha, nə vaxt işıqcı görəcək? İnşallah. Tamaşaçılar nə vaxt baxacaq? Yəqin ki, aprel ayında artıq təqdimat olacaq. Təqdimat prosesi gedirək klipin.
Yox, montaj hər şey bitir, hər şey hazırdır. Sadəcə mənim bir dənə necə deyim, təkama, bəli. Doğrudan da elədir. Yəni çünki bir proyekt deyil. Əslində təkam da dedikdə, yəni onunla yanaşı bəzi proyektlərim vardı. Onlar hazır yani, tam olmadığı özünü hazır hissələmək istəyirsən. Aha, mən də o yəni ona görə biraz onu da gecikdirəm, amma sonra deyirəm ki, ayala, mən bu klipi təqdim eləyəndə, yəni bunun tərzi artıq bir çoxu çıxacaq deyəsə. Və söyləyək tamaşaçılarımıza, klip haqqında məlumatın elə prezentasiyası bu səhərdə, amma klipin özü elədim. Olacaq. Doğrudan elədi, yəni çünki mən neçə vaxtı yəni Bakıda deyildim. Və ilk qonaq sizin qonağınızam, gəldim, məni çağırdılar, həmən gəldim bura. Yəni, ilk proyektim haqqında sizdədir məlumat. Hətta mətbuatda da belə, o, yəni, heç bir məlumat yoxdur doğrudan da. Mətbuatda tamamilə başqa cür yayınlanır. Aysel hansısa bir işləri ilə gələcək, amma konkret olaraq doğrudan sizin verişdədir, ekskluziv olaraq. Çox gözəl. Necə deyərlər, növbəti bir mahnını alaq sizdən. Növbəti mahnı, ay... İçin-için olmalıdır. Sözləri və musiqisi Gövhər Həsənzadəyə aiddir. Gövhər xanımı da doğrudan da təbrik edirəm bayramını. Baxsalar. Eşiləyik. Yada salam Qərb oxşayan o səsinə möhtacam Əzin istin əlpəsinə Kübreyinin kölgəsinə Mən sənin əm kəlməsinə möhtacam Əzin istin əlpəsinə Kübreyinin kölgəsinə Sən mənimsən kəlməsinə möhtacam Bütün xatirələri yada salam Qərb oxşayan o səsinə möhtacam Məni duymaq əvvəsinə, əllərinin istisinə Sən mənim sən kəlməsinə məhtacam Məni duymaq əvvəsinə, əllərinin istisinə Mən səninəm kəlməsinə məhtacam Harda qaldın şirin sözün, söhbətin Xəyalından xəbər almaq çox çətin Sonu yoxmuş bu yalancı qismətin Dodağının şirin ətrinə möhtacam Yanaram, yanaram için-için Ömrümü kül edib sənin üçün Əl çatmaz bir ulduz təkin üçün Bu qədər uzaqdasan Yanaram, yanaram için-için Ömrümü kül edib sənin üçün Qaranlıq sonu yox Bir yoldasam Mənə ən saf duyğuları yaşadan Sevgi dolu gözlərinə möhtacam Məni duymaq əvvəsinə Əllərinin istisinə Sən mənimsən kəlməsinə möhtacam Məni duymaq əvvəsinə Əllərinin istisinə Mən səninəm kəlməsinə möhtacam Harda qaldın şirin sözün, söhbətin Xəyalından xəbər almaq çox çətin Sonu yoxmuş bu yalancı qismətin Dodağının şirin ətrinə möhtacam Yanaram, yanaram için-için Ömrümü kül edib sənin üçün Əl çatmaz bir ulduz təkin üçün Bu qədər uzaqdasan Yanaram, yanaram için-için Ömrümü kül edib sənin üçün Qaranlıq sonu yox, uzaq bir yoldasam
karanlık sonu yok, uzak bir yoldasın. Çok sağ olun. Çok teşekkür güzel, ederim. Teşekkürler. Bravo. Teşekkürler. Sizi yordun Serzer. Yok yok. Ağladı. Her şey ağladı. Aslında aerobik adı Serzer. Hem biz elinden de bilirim ki ekran önünde dayanan bizim tamaşaçılarımız. Necədir? Bak hoşuna geldi. Əhval ruhiyyəniz necədir? Təsiratlardan bir bağlaca eşidək. Mən ümumiyyətcə belə... Kanal S təsiratı, Şəki təsiratı, bu səhər təsiratı. Şəki təsiratı doğrudan da mən ümumiyyətcə rayonlarımızı gəzməyi çox sevirəm. Şəkin də təbii ki, xüsusi olaraq mənim üçün öz yeri var. Yəni bizdə hətta Yeni Ulduzda Elvin təmsil edir. Əhmədov, qonağımız idi bu yaxında. Elə Novruz bayramında qonağımız idi. Elə bizdə qalib Elvin oldu və Elvindən sonra Yeni Ulduz 6. Yeni Ulduz 5. 5. 5. Özür istəyirəm. Elvin yol səhətdən çıxardı səhvdi. Yeni Ulduz 5-də idi və doğrudan da ilk dəfə Elvinin sayəsində gəldi, çıxdıq Şəkiyə. Çünki Elvin burada bizə qonaqlıq filan və biz də təbii ki, böyük bir məmuniyyətlə gəldik və ondan sonra bir dəfə şənlikdə olmuşam burada və üçüncü dəfə də indi hal-hazırdayam. Atalıqla deyib, üçdən deyib. Aha, bundan sonra deyəsən, yəni... Tez-tez, əsas axarıncı olacaq. Yaratmaq lazımdır, gələk səfirlərimizə qonaq olarsınız. Yəni, Kanal S-ə də gəldikdə isə, Kanal S, inanın ki, doğrudan da nəinki Şəkidə, bizdə hal-hazırda Bakıda da, yəni çox insanlar artıq Kanal S haqqını... Səs salıb artıq, danışırlar. Bəli, səs salıb da %100, çünki insanlar artıq hətta onlayn xidmətinə, yəni bunu axtarırlar, istəyirlər baxmaq, izləmək. Yox, sağ olsunlar, həqiqətən bizə zənglər gəlir ki, dünyanın bir çox nöqtə ki, bizim həm yerlilərimiz, həm vətənlərimiz həmişə bizi izləyirlər və zəng eləyirlər. Əsas da önəmli doğru. Bunlar da əlavə olmaqlarını hiss elətdir. Həftənin şənbə günü xüsusi buraxılışımız olur ki, biz artıq KTV vasitəsilə paytaxta yayınlanırıq. Paytaxt sakinlərimiz izləyir. Bax, bu da bizim bir yeniliyimizdir. Çox gözəl, çox gözəl. Təbrik edirəm. Həyatda ümumiyyətlə tez-tez ağlayansınız? Mən... Nəyə görə söyləm, nəhmət? Növbəti mahnı elə nəhsə? Ağlamaqla bağlı. O da Diana xanımdır, ekranı daha yaxın eləyərsin. Bizim bir tamaşaçımız var. Səhər saatlarında zəhv vurub deyib ki, yəni şən günümdə olsa, şad günümdə olsa, bəd günümdə olsa, mən daim ağlayıram. Özündən asılı olmayan, çövrək bir xanımdır. Bu çox pis. Özündən asılı olmayan. Çünki insan nə qədər pozitiv olursa, insan pozitiv insanlar onun ətrafında olur, gözəl gün yaşayır. Amma negativ insan, yəni artıq bu özünə ziyandır. Çünki istər-istəməz əhatə negativ insanlar olacaq, günü negativ keçəcək və yəni özü öz həyatını doğrudan da negativ həyat... Uçurma gətirə bilər, haradasa. Amma siz pozitiv xanımsınız, mən inanmıram ki, yox, mən 100% pozitivim, amma ağlamaya qalsa kövrəyəm. Amma sadəcə mahnının adı belədir də, hə? Ağlayınca, bu mənim ilk sözləri və musiqisi, daha doğrusu musiqisi Gövhər Həsənzadə, sözləri isə Ayşə Bürgül Yılmaz'a aiddir. İlk mahnım, ilk klipim, ilk addımlarım. Maşallah, onda eşidək. Ümumiyyətlə, lirik mahnı oxuyanı belə gülürsünüz, daim güləsiniz. Eşidək. Çox sağ olun. Sənli günlərimi yada salıram. Bir anlıq qayıdım ötən illərə. Sənli günlərimi xatırlayıram. Həsrətin yollara izini salıram. Hər izin üstündə xatirən qalır. Ağlayınca biraz, ağlayınca xəyalın qayıdıb könlümü alır. Ağlayınca biraz, ağlayınca xəyalın xatirəm qalır.
acı bir keder. Ümitsiz yaşamak ölümden beter. Sensiz hayat nedir? Acı bir keder. Ümitsiz yaşamak ölümden beter. Beni yaşatmak için hatiren yeter. Beni yaşatmak için hatiren yeter. Her gece gözyaşım alışkan. Geleceksiz ama çok bak güzel. Bugünün hatırası kalacak bizim için. %100 inşallah. %100. Öyle şey. Çok güzel mahnı, bravo. Aslında bu mahnı ben çoktan dinlemişim. Çok ben sevdiğim bir mahnı. Negarete yadıma düştü. Ki ha. Demek bunu Aysel okuyor. Adeta bende böyle Aysel. Olur. Ben bak pasimli yüzümden. Bunun klipi de var. Fuat Elişov çekip diyesem. Son mahnı olacak. Yavaş sonda. Yavaş sağollaşmak mecburiyetindeyim. Ve son mahnı olacak. Artık saniyeler kalıp ki biz tamaşaçılarla sağollaşacak. Ve teşekkür ederim Aysel sana. Bu saniyeler bize ne istiyor? Koymurlar ki bu kızlar gelsin. İmkan vermirler. Danışsınlar, okusunlar. Aysel Elizadi'ni teşekkür ederim. Bir daha sabah. Doğrudan da ben de size teşekkür ederim. Ve size her birinize, bütün emektaşlarınıza teşekkür edirəm. Çünki doğrudan da çok güzel ağırladınız məni. Yəni belə deyim, heç də peşman olmadım. Əksinə sevindim, şad oldum. Sağ olun, təşəkkürlər sizə. Hal-hazırda son mahnı gələcək. Çərşənbə günü görüşmək ümidi ilə Allah'a əmanət olun. Salamat qalın. Hələlik. Eşidək.